Salam əziz izləyicilərimiz, hər biriniz salamlayacaq inşallah, Allah'ın izlə. Bizdə 19 mart tarixində kənd cücələrinin qiyməti şok endirimində, yenə təkrarlayıram, kənd cücələrinin qiyməti əziz müştərilərimiz şok endirimində, qiymət 40 qəpik. İstənilən sayda gəlib ünvandan götürə bilərsiniz, amma rayonlara minimal satdırılma 2000 ədəddir əziz müştərilərimiz. Həmən gün bizdə Xarkov cücələrinin satışı 1 manat 50 qəpik, Avstral cücələrinin satışı 2 manat, Atakus cücələrinin satışı 1 manat 50 qəpik, Lider 51 cücələrinin satışı 1 manat 30 qəpik.